videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. 1934-cü ildə Türkiye'de soyad qanunu qəbul edilir. Yeni qanuna əsasən Türkiye Cumhuriyeti vətəndaşı olan herkes özünə Türk kökənli soyad götürməli idi. Publikazın araşdırmalarına görə Türkiye dövlətinin qurucusu Qazi Mustafa Kemal Atatürk də özünə Türk kökənli soyad götürmək haqqında düşünür. Yaxın çevresindeki insanlarla məsləhətləşir. Alimlər, dilçilər Qazi Mustafa Kemal Paşanın adına, şanına layiq bir soyad seçməyə başlayırlar. Nəhayət 24 noyabr 1934-cü ildə Türkiye'nin birinci prezidenti Mustafa Kemal Paşa'ya Atatürk soyadı ve bu soyadla bir nömrəli şəxsiyyət vəsiqəsi verilir. Vəsiqəni Türkiye Böyük Millet Məclisi Türkiye'nin ulu önderine təqdim edir. Təqdimat sənədində isə bu sözler qeyd edilir. Türk milletine etdiyi xidmətlərdən dolayı təşəkkür ifadəsi olarak Türkiye dövlətinin qurucusu Qazi Mustafa Kemal Paşa'ya Atatürk soyadı verilsin. Amma buna qədər Mustafa Kemal'a 14 soyad təqdim edilir. O, həmin soyadlar içərisindən Atatürk'ü seçir. Bəzi qaynaqlara görə hələ bu soyad verilməzdən 2 ay əvvəl Türk Dili Tədqiqat Cəmiyyətinin başkanı Safvet Arıkan 26 sentyabr 1934-cü ildə Türk Dili Bayramı tədbirində Türkiye Prezidentinə Atatürk Mustafa Kemal deyə xitab edir. Bu xitab Qazi Prezidentin xoşuna gəlir və sonradan soyad məsələsində Arıkanın xitabı soyada çevrilir. Bəs Atatürk'e təqdim edilən digər soyadlar hansılar idi? CHP məclis toplantısında Qazi Paşa'ya aşağıdakı soyadlar təqdim edilmişdi. Kemal Etil İtil. Tarixi Türk hökümdarı Attila'nın orijinal adıdır. Mənası Böyük Çay deməkdir. Kemal Etil Alp. Altay Türkçəsində Böyük Qəhrəman anlamına gəlir. Kemal Korkut. Dədə Qorqud'dan gəlir. Anlamı qorxusuz şəxsiyyətdir. Kemal Arız. Türk qəhrəmanlarından Alp Aruz'un adıdır. Kemal Ulaş. Türk qəhrəmanı Ulaş oğlu Salur Qazanın atasının ismidir. Kemal Yazır. Türk qəhrəmanı Yağlıqçı oğlu Yazırın adıdır. Kemal Emin. Türk qəhrəmanı Ucen oğlu Emin Bey'in adından götürülüb. Kemal Çoğaş. Güneş, işıq anlamındadır. Kemal Salır. Türk qəhrəmanı Salur'un adlarından biridir. Kemal Begit. Sağlam, qorxmaz mənasındadır. Kemal Ergin. İrfan sahibi deməkdir. Kemal Tokuş, Türk qəhrəmanı Ertokuş cəngavərin adındandır. Kemal Beşe, mümtaz seçkin mənasını verir. Atatürk, Türk millətinin atası. Mustafa Kemal Paşa siyahıda sonuncu olan bu ifadəni özünə soyad götürür. Videomuzu bəyəndinizsə, kanala abunə olmağı və videonu bəyənməyi unutmayın.